Məktəbilləri ömrün ən şirin qayğılı günləri, hər anı bir ömrə bərabər sehirli günləri. Biz böyüklərin hamımızın keçdiyi, xatırlayanda hamının yaddaşında xoş xatirə oyadan məktəb illəri başlandı. Məktəblər öz qapılarını yenidən sakinlərinin üzünə açaraq hərarətlə doğmalarını qəbul etdi. Bugün ölkəmizdə bilik günü əsl bayram kimi qeyd edildi. Hər kəsin üzündə bir sevinç, hər kəsin dodağında bir təbəssüm vardı. Kimi keçmişini, məktəbli çantasına gücü çatmadığı günləri yadına salır gülümsünü, kimi də övladın əlindən tutub ilk dəfə məktəbə apardığı üçün özünü xoşbəxt sanırdı. Belə gözəl, xoşbəxt, yadda qalan anları bugün Sumqayıt şəhər 7 nömrəli tam orta məktəbin şagird və müəllim kollektivi də yaşadı. Məktəbdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun iştirakı ilə Əsil bayram tədbiri keçirildi. Tədbir Azərbaycan Respublikasının dövlət hininin səsləndirilməsi ilə başlandı. Çıxış edən məktəbin direktoru Təranə Akverdiyeva təhsil sistemində qazanılan uğurlardan danışdı. Bildirdi ki, bu orta təhsil ocağının uzun müddət idi ki, təmirə ehtiyacı var idi. Ölkə başçısının təhsil olan qayğısı nəticəsində qısa müddətdə məktəb əsaslı təmir olunaraq yenidən şagirdlərin ixtiyarına verildi. Məktəbdə müasir təhsil üçün hər cür şərait olduğunu qeyd edən məktəb direktoru qazanılan uğurlardan danışdıqdan sonra kollektiv adından qonaqları əmin etdi ki, əvvəlki ənənələrə sadiq qalaraq, məktəb bundan sonra da bütün qüvvəsi ilə çalışaraq cəmiyyətimiz və dövlətimiz üçün əsl vətəndaş savadlı kadrlar yetişdirəcək. Tədbirdə çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov məktəbə ilk dəfə qədəm qoyan birinciləri, məktəbin şagird və müəllim kollektivini yeni dərs ilinin başlanması münasibəti ilə təbrik edərək onlara ən xoş arzularını çatdırdı. Gələcəyin layiqli vətəndaşlarına həyatlarında uğurlar arzuladı. Şəhər rəhbəri çıxışında dövlətimizin təhsilə göstərdiyi qayğıdan diqqətdən danışaraq qeyd etdi ki, ölkə prezidenti cənab İlham Əliyevin təhsil sisteminin maddi texniki bazasının möhkəmləndirilməsinə göstərdiyi yüksək qayğı və diqqət şəhərimizdə də öz müsbət nəticələrini verir. Təhsil ocaqlarının maddi texniki bazası hər il yenilənir, informasiya kommunikasiya texnologiyaları ilə təminat yaxşılaşdırılır. Digər çıxış edənlər də yeni dərs ili və 15 sentyabr bilik günü münasibəti ilə müəllim və şagirdləri təbrik edərək yaradılan şəraitə görə dövlət başçısına öz minnətdarlıqlarını bildirdilər. Tədbirdə birincilərin ifasında kompozisiya nümayiş olundu. Sonra yeni tədris ilinin başlandığını bildirən ilk zəng çalındı. Tədbir şəhər rəhbəri Zakir Fərəcovun məktəbdə yaradılan şəraitlə tanışlığı ilə davam etdirildi. Foyedəki instantlərə baxan Zakir Fərəcov görülən işlərlə bağlı öz tapşırıq və tövsiyələrini verdikdən sonra sinif otaqlarına baxış keçirdi. Balaca fidanlar müxtəlif şeirlər səsləndirdilər. Sonda xatirə şəkli çəkdirildi. Məlumat üçün bildirək ki, bu il 100 nəfər uşaq 7 nömrəli tam orta məktəbdə 1-ci sinifə qəbul olunub. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov bilik günü ilə bağlı keçirilən tədbir çərçivəsində Sumqayıt şəhər 15 nömrəli tam orta məktəbdə də oldu. Məktəbdə yaradılan şəraitlə tanış olan şəhər rəhbəri birinciləri məktəb həyatına qədəm qoyması münasibəti ilə təbrik etdi. Balaca fidanlar dedikləri şeirlər, etdikləri çıxışlarla tədbir iştirakçılarının ovqatına gözəllik qatdılar. Bu təhsil ocağında 160 nəfər uşaq 1-ci sinifə qəbul olunub. Sonda xatirə şəkli çəkdirildi. İstedad liseyində olan Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov məktəbdə yaradılan şərait və idman zali ilə tanış oldu. Gənclərlə söhbət əsnasında şəhər rəhbəri bildirdi ki, görülən bu işlər müəllimlərimizin rahat və gözəl binalarda işləmələrinə, şagirdlərimizin isə gözəl məktəblərdə təhsil alaraq gələcəyin layiqli vətəndaş olmalarına xidmət edir. Məhz bu qayğının məntiqi nəticəsi olaraq hər kəs üzərlərinə düşən vəzifələri layiqincə yerinə yetirməlidir. Müəllimlər bilik və bacarıqlarını eyni zamanda təcrübələrini layiqincə görməklə, şagirdlər isə elmə, təhsilə, mükəmməl yiyələnməklə bu işi yerinə yetirməlidirlər. Bugünün şagirdi özünü sabahın dövlət məmuru, hərbiçisi, diplomatı kimi görməli və buna əmin olmalıdırlar. Buna görə də çalışmalıdırlar ki, gələcək üçün hər tərəfli yetkin, vətənpərvər, savadlı gənclər hazırlansın. Bu sahədə müəllimlərimizin üzərlərinə böyük yük düşdüyünü qeyd edən Zakir Fərəcov gənclərə harada olmaqlarından asılı olmayaraq milli mənəvi dəyərlərimizi qorumağı, vətənə, dövlətçiliyimizə sadiq olmağı tövsiyə etdi. Məlumat üçün bildirək ki, bu il 96 nəfər uşaq istedad liseyinə 1-ci sinifə qəbul olunub. Sonda xatirə şəkli çəkdirildi. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.